Ermənistanlı deputat Rusiyanı ittiham edib. Ermənistanın Hakim Vətəndaşlığı Müqaviləsi Partiyasından olan deputat Ovik Agazaryan Kreml rəhbərinin Praqa razılaşmaları barədə mətbuatdan xəbər tutması ilə bağlı dediklərinin əsassız və qəbul edilməz olduğunu bildirib. O, Putinin Ermənistanla qonşuları arasında düşmənçilik yaratmaq istəyində olduğunu deyib. Əlbəttə ki, Putin ölkəmiz və xalqımız barədə bizim qədər düşünə bilməz. O, ilk növbədə regionda düşmənçilik mühitinin yaranmasında maraqlıdır. Çünki sonradan bu vəziyyətdən öz maraqları üçün istifadə etmək ona daha çox sərf edir. Biz regionun dövlət olduğumuza görə qonşularımızla sülh şəraitində birgə yaşayış yollarını tapmalıyıq. O nə demək istəyir? Sözündən belə çıxır ki, ölkəmiz gərək Azərbaycanın ərazi bütövlüyünü tanımasaydı, yoxsa Putin Ermənistanın qan içində qalmasını arzuluyor. Ölkəmiz illərlə siyasi xaos şəraitində yaşayıb. İndi isə biz Ermənistan və onun sərhədlərini qorumaq haqqında düşünməliyik. Qeyd edək ki, son günlər Rusiya ilə Ermənistan arasında soyuq küləklər əsir, tərəflərin bir-birinə istiqamətlənən replikaları isə tükənmək bilmir.